Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün ən vacib siyasi xəbərləri ilə studiyada mən Elçin Rəhimzadə. Bayram günü az qalmışdı ki, faciə ilə nəticələnsin. Bakıda attraksiyon uşaqların üzərinə aşıb. 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibəti ilə Bakıda uşaqlar üçün hazırlanan pulsuz əyləncə proqramlarında dəhşətli anlar yaşanıb. Uşaqlar üçün quraşdırılmış şişirdilmə böyük rezin sürüşkəni küləy aşırdı. Bir neçə dəfə çevrilən sürüşkən ətrafda əylənən uşaqların üzərinə aşıb. Nəticədə bir neçə uşağın xəsarət aldığı bildirilir. Milli Məclisin 2 deputatı Azərbaycanın Aşbadakı nümayəndə heyətinin tərkibinə daxil edilir. Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin tərkibində dəyişiklik edilir. Nümayəndə heyətinin tərkibinə rotasiya qaydasında dəyişiklik edilir. Belə ki, Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin tərkibinə deputatlar Çingiz Gənzadə və Naqif Həmzəyevin yeni üzv seçilməsi təklifi irəli sürülüb. Məsələyə Milli Məclisin iyunun 12-sində keçiriləcək növbədən kənar plenar iclasında baxılacaq. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin generalı Akif Çovdarov 9 saylı cəza çəkmə müəssisəsinə köçürülüb. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin energetika və nəqliyyat sahələrində Təhlükəsizlik Baş İdarəsinin həbsdə olan sabiq rəisi Akif Çovdarov, Nazirliyin digər vəzifəli şəxsləri Səlim Məmmədov və Orxan Osmanov cəza çəkmə müəssisəsinə köçürülüb. Bu barədə Çovdarovun vəkili Kamandar Nəsibov deyib. Vəkil bildirib ki, təqsirləndirilən şəxslər 1 saylı Bakı İstintaq Təcridxanasından 9 saylı cəza çəkmə müəssisəsinə köçürülüblər. Avropaya mühacirət etmiş siyasi fəala cinayət işi açılıb. Avropaya mühacirət edən siyasi fəal Rəsul Mürsəlova Azərbaycanda vergidən yayınmağa görə cinayət işi açıldığı deyilir. Bu haqda onun özü danışıb. Onun deməsinə görə ittiham tamamilə uydurmadır. Məni hüquqi şəxs kimi vergidən yayınmada ittiham edirlər. Halbuki indiyədək heç bir qurum təsis etməmişəm və vergi qeydiyyatına durmamışam. Vergilər Nazirliyi yanında Lokal Gəlirlər Departamentindən bununla bağlı ünvanıma məktub göndəriblər. Orada 3000 manata qədər vergidən yayındığım qeyd olunub deyən Rəsul Mürsəlov məsələnin siyasi motivli olduğunu vurğulayıb. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.